böyük istedadlar, xalqımızın və dövlətimizin fəxri olan insanlar. Onları həm bizlər qorumalıyıq, dəyər verməliyik, həm də təbii ki, dövlətimiz onların qiymətini bilməlidir. Ancaq bəzən olur ki, nə biz bilirik qədrini, bu böyük insanların, bu qeyri-adi insanların, nə də dövlət orqanları vaxtında onlara layiq olduqları dəyər verirlər. Və istedadların böyük əksəriyyəti çox ağır, məşəqqətli və incik ömür yaşayır. Dözürlər bir təhər, dayanırlar, nəsə saxlayır onları. Ancaq elə ki, bu insanlara öz ailə üzvləri, öz doğmaları layiq olduqları dəyər vermir. Onları qiymətləndirmir. Onda yaşamaq da çox çətin olur. Və böyük istedadların çoxu bu taleyi yaşayıb. Həm cəmiyyətdə qiymətləndirilməyib, həm də evdə, ailədə doğmaları ona şöhrət mənbəyi kimi baxıblar. Şöhrətinlə qürurlanıblar, fəxr eləyiblər. Yaxşı pul qazananın dəyəri biraz da artıq olub. Ancaq o istedad, o Allah vergisi duyulmayıb, layiq olduğu qiymət almayıb. Bu səbəbdən çox dəyərlidir öz böyük ömürgün yoldaşlarına dayaq olan xanımlar, dayaq olan övladlar. Onlar haqqında dönə-dönə danışmalıyıq. Onların çəkdiyi əzaba, əziyyətə layiq olduğu qiyməti verməliyik. Çünki böyük istedadın həyat yoldaşı olmaq, onunla birgə addımlamaq, birgə bir ömür yaşamaq çox çətindir. Çünki böyüklər çox həssas olur. Çünki böyüklər çox diqqətli olur. Çünki böyüklər hər şeydən inciyən olurlar. Bu günlərdə Qədir Rüstəmovun həyat yoldaşı Fatma xanım zəng eləmişdi. Dedi ki, ictimai televiziyada ustad dərsi verilişi hazırlanır və mən istəyirəm ki, siz də mənimlə birlikdə bu verilişdə iştirak edəsiniz. Mənim üçün çox böyük şərəf idi bu dəvət. Qədir Rüstəmovun ömürgün yoldaşının bu dəvəti. Həvəslə razı oldum. Birgə verilişdə iştirak elədik. Qədir Rüstəmov haqqında düşüncələrimi dedim. Ancaq veriliş ərəfəsində də, verilişin gedişində də bir gözüm Fatma xanımdaydı. Qısa müddətdə onu tanımağa cəhd göstərdim. Bu böyük xanımlar necə olur? Bu cəfakeş, əzabkeş xanımlar. Həyat yoldaşlarını yaşadan, onları ruhlandıran, onları həvəsdən düşməyə qoymayan böyük xanımlar. Çox maraqlı söhbətlər elədi, çox maraqlı xatirələr danışdı və təbii ki, onların hamısı verilişdə yer almadı. Mən imkandan istifadə eləyib Fatma xanım haqqında ürək sözlərimi dedim. Demək istədiklərimin təbiidir ki, bu hamısı deyildi. Və bundan sonra da biz bu cür böyük xanımlara çoxlu verilişlər həsr etmək
fikrindəyik. Onlar da layiq olduqları qiyməti almalıdırlar. Onlar digərlərinə nümunə olmalıdırlar. Ancaq az da olsa dedim, ona heyranlığımı çatdırdım, ona minnətdarlığımı bildirdim. Çünki xanımlar böyük istedadlara dəyər verməsə, onlar nə yarada bilərlər, nə yaza bilərlər, nə də oxuya bilərlər. Çox maraqlı veriliş oldu. Və bu veriliş təkcə Qədir Rüstəmov haqqında deyildi. Həm də onun ömürgün yoldaşı, onun cəfakeşi Fatma xanım haqqında olan verilişidir. Qısa müddətdə tanımağıma baxmayaraq, çox az ünsiyyətdə olmağıma baxmayaraq, mənim üçün çox dəyərli, çox qiymətli olan və çox əziz bir insana çevrilən Fatma xanım haqqında. Sənətkarın ən böyük xoşbəxtliyi həyat yoldaşını ona pərəstiş eləməkdir. Bu nadir hadisədir. Sənətkarlar bilir. Çox və çox qədər maraqlanmır da onun işindən. O belə bir heyranlığı da yoxdur. Əl qolunu qırmaqdır sənətkarın. Və Qədir Rüstəmovun xoşbəxtliyi idi ki, yanında bu qədər ona heyran olan xanım olub, ona kömək eləyib, silahdaş olub sözün əsl mənasında. Və mən hesab edirəm ki, biz Fatma xanıma buna görə minnətdar olmalıyıq ki, Qədir Rüstəmovun xoşbəxt günlərinin yaradıcılarından biri və birincisi olub.